insanlığı olan adam Ukraynanın yanında olmalıdır. Əzənin yox, əzilənin yanında olmalıdır. Müdrikcəsinə Rodin pozası alıb, müdrikcəsinə ağıl öyrədirlər ki, yox, siz görün orada o deməli meyitlər. Mən tam əminliklə demək istəyirəm ki, bugün Ukraynada baş verən hadisələrdə Rusiyanı dəstəkləyənlərin, Ukraynanı itham edən insanların ümumiyyətlə şərəf və ləyaqət problemləri var. Bu fikirləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olan Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli səsləndirib. O həmçinin bildirib ki, Buçada baş verənlərlə bağlı Putin yox, Zelenskini qınayanların və orada baş verənləri dünyaya təqdim etmək üçün teatrallaşdırılmış səhnə adlandıran hər kəsin sərgilədiyi münasibət həmin insanların eyni zamanda Xocalıya olan gerçək münasibətidir. Stat: Onlar insan deyillər. Mən o adamları insan hesab edə bilmərəm. Onlar Ukraynaya necə layiqdirlərsə, eləcə də Azərbaycanın problemlərinə də o dərəcədə layiqdirlər. Statın sonu. Bəs namus? Ona görə mən tam əminliklə demək istəyirəm ki, bugün Ukraynada baş verən hadisələrdə Rusiyanı dəstəkləyənlər, Ukraynanı ittiham edən insanlar, onların ümumiyyətlə ləyaqət problemləri var. Onların şərəf problemləri var. Şərəfi, ləyaqəti olan insan özü Xocalı faciəsini yaşadığı halda Buçi hadisələrinə başqa don geyindirməz. Öz millətinin yaşadığı Xocalı faciəsinin bənzəri də bu kimi baş verənlər. Necə Xocalıda 5 yaşında qız uşağının başını açılanları, bizim qız gəlinlərimizin başını açdıqlarını ermənilər, orada ruslar, Buçidə ruslar Ukraynalıların 5 yaşında, 4 yaşında uşaqlarını, 8 yaşında qız uşaqlarını başlarını açıblar, qadınlarının başlarını açıblar, qızlarının başlarını açıblar. Və Xocalı faciəsini yaşayan bir millətin övladı bugün Buçidə baş verənlərə görə Putini qınamaq əvəzinə Zelenskini qınayırsa, demək bu onun təkcə Buçiyə münasibəti deyil, ha? Bu onun həm də Xocalıya olan gerçək münasibətidir. Sadəcə Xocalı hadisəsinə olan münasibətini o cəmiyyətin qorxusundan açıb ortaya qoya bilməmişdi. Amma indi o adam yəni münasibəti ilə Xocalıya olan gerçək münasibətini ortaya qoyur. Çünki bilirsiniz, bütün insanlar, yeryüzündə yaşayan hər bir insan, milliyyətindən, dindindən asılı olmayaraq insandır. Hamı bu həyata xoşbəxt olmaq üçün gəlib. Heç kim bu həyata Putinin işğalçı ordusu tərəfindən öldürülmək üçün, işgəncələrə məruz qalmaq üçün gəlmir. Bütün insanların hissiyatı var. Bütün insanlar övladlarını sevirlər. Bütün insanlar valideynlərinin gözü qarşısında övladın zorlanmasını və övladın gözü qarşısında valideynin zorlanmasının nə demək olduğunu başa düşürlər. Və bunu haqq qazandırmaq üçün. Fərqi yoxdur, sən Ukraynalısan, Azərbaycanlısan, ilab ermənisən, nə olur olsun. Bunu haqq qazandırmaq üçün və burada Putini dəstəkləmək üçün sən gərək insanlığını itirəsən. İnsanlığı olan adam Ukraynanın yanında olmalıdır. İnsanlığı olan adam əzənin yox, əzilənin yanında olmalıdır. Və bir daha qeyd edeyim ki, o müdrikcəsinə Rodin pozası alıb, müdrikcəsinə ağıl öyrədirlər ki, yox, siz görün orada təzə meyitlər idi, onu Ukraynalılar düzmüşdü, bu bir teatrallaşdırılmış bir səhnə idi dünyaya bunu təqdim etmək üçün. Bunu deyən adamlar, onlar ümumiyyətlə adam deyirlər, onlar insan deyirlər. Mən o adamları insan hesab edə bilmərəm. Onlar Ukraynaya necə laqeyd edirlərsə, elə Azərbaycanın problemlərinə də o dərəcədə laqeyd edirlər. Yəni burada mən zərrə qədər də şübhəm yoxdur.